Bildiğiniz gibi Qafqaz Arena təşkilatçılığıyla bugün Qaval elində beynəlxalq açıq turnir keçirilib. Bugünkü turnirimizdə 300-dən çox idmançı iştirak edirdi. Daha əvvəlki bir tədbiqat izləyə bilərsiniz. Qafqaz Arenanın təşkilatçılığı ilə Kaxeti bölgəsində yerləşən Qabal mahalında möhtəşəm peşəkar idman yarışı keçirilib. Təşkil olunan beynəlxalq yarışda müxtəlif ölkələrdən 300-ədək idmançı iştirak edib. Turnirdə MMA, kickboks və digər döyüş növləri üzrə peşəkar idmançılar ringə çıxıblar. Yarışın sonuncu günü isə peşəkar döyüş baş tutub. Burada Azərbaycan, Türkiyə, Rusiya, İran, Qazaxıstan, Gürcüstan və digər ölkələrdən idmançılar iştirak ediblər. Xəbər portalımıza açıqlama verən təşkilatçılar bildiriblər ki, tədbirin əsas məqsədi bölgədə idmanın inkişafını dəstəkləmək, gənclər arasında sağlam həyat tərzini təbliğ etmək və Kaxeti bölgəsini beynəlxalq idman mərkəzlərindən birinə çevirməkdir. Bütün gəncləri ilk növbədə idmana dəvət edirik. İnşallah may ayının 5-də Qardaban elində Allah qoysa Qafqaz Arenanın artıq 3-cü döyüş gecəsi baş tutacaq. Bugünkü döyüşün nəticələrindən bağlı qısa deyərsiniz. Bəli, bugün 6 ölkədən professional idmançılar gətirmişdi. Boks, grappling və MMA üzrə. Və əlbəttə həmişə olduğu kimi yerli idmançılarımız daha da üstün oldu, daha da gözəl nəticələr əldə etdik. Bildiyiniz kimi bugün Qafqaz Arena olaraq Kaxetinin Qabal mahalındayıq. Möhtəşəm idman yarışımız oldu. 300-dən çox Gürcüstanın müxtəlif bölgələrindən idmançılarımız iştirak elədi. Və 29 Martda isə peşəkar döyüş gecəmiz oldu. Peşəkar döyüş gecəmizdə Qazaxıstan, İran, Azərbaycan, Türkiyə, Rusiya kimi müxtəlif dövlətlərdən idmançılar iştirak elədi. Və belə bir yarışları keçirmək məqsədimiz idmançılarda sağlam həyata ruh yüksəltiyi yaratmaq üçündür. Hər kəsə təşəkkür edirəm, hər kəsə çox sağ ol deyirəm. Buradan bütün Qafqaza səslənirəm. İdmançılarımıza, gənclərimizə dəstək olun, əli bir yerə verək. Gözəl bir gələcək quraq. Yarışda iştirak edən idmançılar da yaradılan şəraitə görə təşkilatçılara təşəkkürlərini bildiriblər və bu kimi yarışların davamlı keçirilməsinin vacibliyini vurğulayıblar. Bu turnirə biz Azərbaycandan qatılırıq. Turnirdə çox gözəl döyüşlər keçirildi. Turnirdə belə deyim sizə, Azərbaycan idmançısı Nicat Cəfərovla Gürcüstan idmançısı Peyman Hacıyevin çox maraqlı döyüşü keçirildi. Hətta Peyman belə deyim 1-0 məğlub olaraq ringə daxil oldu. Çünki çəkisində problem yaranmışdı. Yəni bütün millətin gözlədiyi döyüşlərdən biri idi. Çox gözəl keçdi və Gürcüstan idmançısı Peyman Hacıyev qalib gəldi və əlavə olaraq İsrail idmançısı ilə Türkiyə idmançısı Bulut Bulutla İsrail idmançısının döyüşləri keçirildi. Onlar da çox rəngarəng bir döyüş idi. Türkiyə idmançısı Bulut döyüşdə qalib gəldi. Yəni hər kəsin gözlədiyi döyüşlərdən biri idi. Çox gözəl bir döyüş idi. Allahın izni ilə döyüş qazandıq. Bu kəməri ailəmizə, sevdiklərimizə qazandıra bildik. İnşallah bundan sonraki digər orqanizasyonlarda da Yavar müəllim, İbrahim müəllim təşkil etdiyi sürəcə həmişə buradayıq. Buradan bir kez daha Gürcistan halkını salamlıyorum. Herkese teşekkür ederim. Herkese merhaba arkadaşlar. Ben Bulut. İstanbul, Türkiye'den geliyoruz. MMA maçımız vardı burada. Rakibimiz İsrailliydi. Organizasyon güzel, kaliteliydi. Maçı da güzel hazırlandık. Yani çok çalıştık. Enes hocam sağ olsun. Yani çok iyi hazırladı son haftaları falan. Bir de bizim kilo problemimiz olmuştu. Onları falan da ekip değişikliği çok yani ağız alamayacak şeyler oldu. Ama çok iyi hazırlandık. Yani Gürcistan'a çok teşekkür ederiz. Güzel de ağırladılar bizi. Hepinizi de çok seviyorum. Sizlere de teşekkür ederiz hocam. Güzel bir organizasyondu. Güzel karşıladınız, güzel ağırladınız. Her biri teker selamlar. Güler yüzleri sağladığınız için teşekkür ederiz. Benim ismim Mahdi Nazari, İran vatandaşıyım. İstanbul'dan bu maça katılıyorum. Çok zor bir maç oldu.
Bu gecenin teşkilatına Yaver Hoca, İbrahim Hoca'ya çok teşekkür ederim. Gerçekten çok müthiş gece hazırlamıştılar bizim için dövüşçülere. Hepsinden çok teşekkür ederim. Çok harika geceydi. Bize yer verdikleri için tekrar teşekkür ediyorum. Qeyd edək ki, yarışın sonunda qalib gələn idmançılara müxtəlif növ mükafatlar, kuboklar və digər bir sıra sertifikatlar təqdim olunub. Qabal elində qeyd etdiyimiz kimi beynəlxalq açıq turnir keçirildi. Bugünkü turnirin ümumi nəticələrinə gəlsək, dünyanın müxtəlif ölkələrindən peşəkar idmançılar qatılmışdır. Bugünkü turnirin qalibləri Türkiyəli, İranlı və Gürcüstanlı idmançılar olmuşdur. Və Qafqaz Arena təşkilatçılarının qeyd etdiyinə görə bugünkü oxşar turnirlər 5 may tarixində Qardaban bələdiyyəsində davam etdiriləcəkdir.